Hər vaxtınız xeyir olsun, Yeni TV-nin hörmətli izləyiciləri. 2024-cü il sentyabrın 1-də Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilər keçiriləcək. Ölkəmizin siyasi sistemində aparıcı rola malik olan Yeni Azərbaycan Partiyası bu seçkilərə Prezident İlham Əliyevin rəhbərliyi ilə əldə olunan tarixi zəfərdən sonra yaranan yeni reallıqlardan irəli gələn hədəflərlə yeni dövrə, yeni Azərbaycanla qatılır. Yeni tarixi dövrdə yeni Azərbaycanın təqdimatı necədir? Bu barədə müzakirəmiz olacaq. Mövzunu studiyamızın qonağı 120 saylı Cəbrail Qubadlı seçki dairəsindən Yeni Azərbaycan Partiyasının namizədi Ceyhun Məmmədovla müzakirə edirik. Ceyhun müəllim, xoş gördük sizi. Xoş gördük. Ceyhun müəllim, bugün biz ərazi bütövlüyü və suverenliyi tam təmin olmuş Azərbaycanına hansı sahədən, hansı yöndən baxsaq, müxtəlif sahələrdə böyük bir inkişafın, tərəqqinin şahidi olarıq. Amma cənab prezident, Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev də dəfələrlə bu fikri səsləndirir ki, biz əldə olunan uğurlarla kifayətlənməməliyik, daim irəliyə baxmalıyıq. Və təsadüfi deyil ki, sentyabrın 1-nə təyin olunmuş növbədən kənar parlament seçkilərinə də Yeni Azərbaycan Partiyası yeni dövrə yeni Azərbaycanla şüarı ilə qatılır. Yeni Azərbaycan Partiyasının seçki platformasında yeni Azərbaycan necə təqdim olunur? Elə öncə ondan başlayaq. Bəli, sizin də qeyd etdiyiniz kimi həm bu il keçirilən prezident seçkiləri, həm də parlament seçkiləri olduqca mühüm bir dövrə təsadüf edir. Bugün planlaşdırılan parlament seçkiləri də Azərbaycanın yeni mərhələyə daxil olduğu bir dövrə təsadüf edir. Dəfələrlə cənab prezident bu məsələyə öz münasibətini bildirib və yeni dövrün vəzifələri və bizi qarşıda gözləyən mühüm işlər barədə cəmiyyətə çox mühüm mesajları veribdir. Və o mənada bugün Azərbaycan reallığı ondan ibarətdir ki, biz artıq qalib xalqıq. Azərbaycan öz qələbəsini təmin edibdir. Bugün Azərbaycan öz tarixində heç zaman olmadığı qədər güclü bir dövlətdir və bugün Azərbaycanın qarşısında bu hədəfləri yerinə yetirmək üçün çox geniş imkanlar var. Və qarşıda duran əsas vəzifələrlə bağlı və platformada əksini tapan məsələlərlə bağlı biz qeyd etməliyik ki, hər zaman olduğu kimi bu platformada da çox mühüm məsələlər öz əksini tapıb. Burada söhbət bizim eyni zamanda milli mənəvi dəyərlərimizin qorunmasından gedir, tarixlə müasirliyin, vəhdətinin təmin edilməsindən gedir. Çünki hər bir dövləti, hər bir xalqı güclü edən onun dəyərləridir və bizim qələbəmizdə də bu milli mənəvi dəyərlərimiz xüsusi rol oynamışdır. Azərbaycanın iqtisadi gücünün daha da artırılmasıdır, Azərbaycan əhalisinin rifahının daha da yaxşılaşdırılmasıdır, demokratik dəyərlərin, insan və hüquq azadlıqlarının qorunması istiqamətində dövlətin həyata keçirdiyi tədbirlərin davam etdirilməsidir. Eyni zamanda təbii ki, bugün bizim qarşımızda duran digər bir mühüm vəzifə böyük qayıdış prosesinin sürətli bir formada həyata keçirilməsidir və təbii ki, burada təhlükəsizliyi ilə bağlı məsələlərdir. Bugün dünyamız çox ciddi təhlükələrlə, təlatümlərlə üz-üzədir və o mənada Azərbaycan bugün əldə etdiyi uğurlarla kifayətlənmir. Biz istəyirik ki, daha böyük uğurlara və nailiyyətlərə nail olaq və bunun üçün də təbii ki, bugün dövlət səviyyəsində bu addımlar atılır və yeni parlamentdən də gözlənilən əsas hədəf və məqsəd ondan ibarətdir ki, bu proseslərdə aktiv olaraq dövlətin qarşısına qoyduğu vəzifələrə cavab vermək və eyni zamanda ən mühüm məsələlərdən biri də biz dövlət olaraq yeni çağırışlara tam hazır olmalıyıq. Platformasında əksini tapan məqamlara mən istərdim ki, mədəni irsin və mini mənəvi dəyərlərin qorunmasına biraz daha geniş kontekstdə baxaq. Çünki bilirik ki, hazırda bir çox dövlətlərin milli mənəvi dəyərlərinə, onların tarixi adət-ənənələrinə ciddi təhlükələr mövcuddur və Azərbaycan da çox təəssüflər olsun ki, belə bir təhdidlərlə üz-üzə qalıb. Belə bir dövrdə Azərbaycanın milli mənəvi dəyərləri necə yaşadılır və əsas konsepsiya nədən ibarətdir? Əslində biz Azərbaycan müstəqilliyini əldə etdikdən sonra bu ötən dövrə baxdıqda mən hesab edirəm ki, biz nəzər almalıyıq ki, Ulu Öndər o dövrdə uzaq görən bir siyasət həyata keçirərək
Azərbaycanın milli mənəvi dəyərlərinin qorunması istiqamətində çox mühüm tədbirlər həyata keçirdi. Və bugün bəli, biz çox ciddi təhdidlərlə üz-üzüyük. Gördüyümüz nədir? Böyük mədəniyyətlər, kiçik mədəniyyətlər udur. Bugün dünyamızda qloballaşma sürətli bir formada gedir. Bugün qərbin bir universal gənclik konsepsiyası var və o mənada bir tərəfdən biz bu prosesin getdiyini, digər tərəfdən deqradasiyanı görürük. Digər tərəfdən çox təəssüf ki, dinlər arasında qarşı durma, ayrı seçkilik siyasətinin elementləri də özünü göstərir. Misal üçün, bugün də hələ dünyamız Fransada olimpiyanın başlanğıcında baş verən o biabırçılıqdan danışır və o mənada Azərbaycan ilk gündən siyasəti uğurlu bir formada həyata keçirdi. Yəni, burada söhbət ondan gedir ki, bizim milli mənəvi dəyərlərimizin qorunması prioritet bir istiqamət kimi əsas götürüldü. Söhbət nədən gedir? Biz müsəlman ölkəsiyik. Müsəlman ölkəsi olmağımıza baxmayaraq, 1995-ci ildə bizim konstitusiyamızda bütün dinlərin bərabər olduğu xüsusi vurğulandı. Yəni, bugün bunu siz Ermənistanda görmüşsünüz, digər dövlətlərdə görmürsünüz. Orada xüsusi vurğulanır ki, protestantlıq, hansısa məzhəb dövlətin əsas dinidir. Bizdə isə bu belə olmadı. Bugün bizim ən böyük uğurumuz odur ki, Azərbaycanda bütün dinlərə bərabər münasibət var. Yəni, biz milli mənəvi dəyərlər dedikdə yalnız İslam dəyərlərini nəzərdə tutmuruq. Azərbaycanda yaşayan xristiyanların, yahudilərin, digər dinlərin dəyərləri də bizim dəyərlərimizdir və biz onların tolerant, multikultural şəraitdə Azərbaycanlılar da bir yerdə yaşaması üçün bütün addımları atırıq. Və bu mənada bugün dünyada gördüyümüz ondan ibarətdir ki, hansı dövlətlər ki, bu siyasəti uğurla həyata keçirə biliblər, yəni birliyi, həmrəliyi təmin edə biliblər, onlar uğurla davam edirlər. Baxın, Vətən müharibəsi dövründə yahudi də, rus da, Azərbaycanda yaşayan digər xalqların nümayəndələri də bizimlə çiyin-çiyinə vuruşdular. Niyə? Çünki biz siyasəti düzgün həyata keçirmişdik. Amma dünyanın hansı yerlərində ki, bu ayrı seçkilik var müsəlmanlara qarşı və ya digər dinlərə qarşı, onlar bugün o problemləri yaşayırlar və o mənada da, baxın, bugün Qarabağda da cənab prezidentin həyata keçirdiyi siyasət nədir? Bizim məscidlərimizin, din abidələrimizin bərpasıdır və həmin ərazilərdə də bu istiqamətdə işlərin həyata keçirilməsidir. Və Ceyhun müəllim, xalqımıza məxsus tarixi ənənələrin yaşadılması və gənclərimizin milli mənəvi dəyərlərə sadiq formada yetişdirilməsi istiqamətində Azərbaycan qarşısında konkret olaraq hansı tədbirlər dayanır? Bəli, əslində düşünürəm ki, bu məsələdən bəhs edərkən, cənab prezident Şuşada olarkən 2003-cü ildə dünyaya gələn gənclərin vətənpərvəri ruhunda yetişdirilməsi istiqamətində görülən işlərdən geniş bəhs etmişdi. Söhbət ondan gedir ki, Azərbaycan uzun illər bütün cəhdlərə baxmayaraq, yəni bu dini sahədə proseslərə baxanda eyni hadisələri bizim ölkəmizə də törətmək istəyirdilər. Dini zəmində qarşı durmaların yaradılması, məzhəb zəminində və digər istiqamətlərdə. Amma dövlətimiz konkret bir siyasət həyata keçirdi. Bu siyasət nədir? Təhsillə bərabər gənclərin milli mənəvi dəyərlərimizə sadiq ruhda yetişdirilməsi. Mən bir daha bunu qeyd edirəm. İndi biz bu proseslərə baxanda, bu proseslər çox ağır proseslərdir. Baxın, yəni dünyanın əksər müsəlman ölkələrində, Ərəb ölkələrində çox ağırlı proseslər gedir. Amma biz bu məsələni fərqli bir formada təqdim edə bildik. Çünki bilirsiniz, din çox önəmli bir məsələdir və din çox ciddi bir alətdir. Bugün dünyada bu alətdən çox məharətlə istifadə edirlər. Azərbaycan isə dinə onun milli mənəvi dəyərlərinin bir tərkib hissəsi kimi yanaşdı və o mənada gənclərin bizim milli mənəvi dəyərlərə sadiq ruhda yetişdirilməsi üçün addımlar atıldı. Yəni, bunu dəfələrlə Ulu Öndər də qeyd edirdi, cənab prezident də qeyd edir, biz müsəlmanıq və müsəlman dəyərlərinə də, ənənələrinə də sahib çıxırıq. Və o mənada bugün insanlarımızın öz dini etiqadlarını sərbəst şəkildə yerinə yetirmələri üçün,
bizim gənclərimizin dinimizdən irəli gələn əxlaqa, dəyərlərə sahib olması üçün dövlət tərəfindən davamlı tədbirlər və addımlar atıldı, həyata keçirildi. Çünki mən bir daha qeyd edirəm, baxın, Azərbaycan gənci sürətli bir formada torpaqlarımızın azad olunması üçün çalışırdı. Biz o kadrları unutmuruq ki, gənclər çağırış məntəqələrinin qarşısında növbəyə durmuşdular. Bu nəyin nəticəsi idi? Bu dövlətin həyata keçirdiyi siyasətin nəticəsi idi və bu gün də bu siyasət davam edir. Gənclik öz milli mənəvi dəyərlərinə yetişməsi üçün Azərbaycanda konkret bir konsepsiya var. Azərbaycanda, yəni Gənclər və İdman Nazirliyi var və burada Milli Şura var və digər strukturlar var və bu strukturların qarşısına qoyulan əsas vəzifə də ondan ibarətdir ki, onlar gənclərimizin bax bu milli ruhda, vətənpərvərlik ruhda yetişməsi üçün addımları atırlar. Təbii ki, bu da yekunda sağlam düşüncəli, sağlam ruhlu gəncliyin yetişməsinə öz tövbəsini verir. Ki, siz az öncə də söylədiniz, biz bunun ən böyük nümunəsini 44 günlük vətən müharibəsi zamanı nəinki biz, bütün dünya buna şahidlik etdi. Və müstəqillik tarixində, tarixi zəfərdən öncə keçirilən seçkilərdə Yeni Azərbaycan Partiyasının seçki platformalarında hər zaman torpaqlarımızın işğaldan azad olunması əsas prioritet olaraq müəyyənləşdirilmişdi. Hazırda isə bundan öncə keçirilən zəfər seçkisində, prezident seçkisində ilə sentyabrın 1-nə təyin olunmuş növbədən kənar parlament seçkilərində Yeni Azərbaycan Partiyasının seçki platformasında işğaldan azad olunan torpaqlara böyük qayıdış, quruculuq prosesi bilirik ki, əsas vəzifələrdən, əsas hədəflərdən biri kimi müəyyənləşdirilib və Ceyhun müəllim, siz də məhz Cəbrayıl və Qubadlı seçki dairəsindən namizədliyiniz sizin irəli sürülüb. Cəbrayıl, Qubadlı və ümumilikdə işğaldan azad olmuş ərazilərdə böyük qayıdışla bağlı konkret hansı vəzifələr dayanıb və irəlidə hansı işlərin görülməsi əsas vacib prioritet sırasındadır? Bəli, əslində bu çox önəmli bir məsələdir ki, bizim illər öncə bütün seçkilərdə platformalarımızda partiya olaraq əsas xətt torpaqlarımızın işğaldan azad olunması idi. Ancaq bugün biz sevinirik, qürurlanırıq ki, artıq bizim platformamızda biz işğal olunmuş torpaqların azad olunmasından yox, həmən o azad olunmuş ərazilərin bərpasından bəhs edirik. Və o mənada biz prosesə baxanda əslində gözlənti ondan ibarət idi ki, bu proses uzun bir vaxt alacaq və biz torpaqlarımızı bərpa etmək üçün illərlə səy göstərəcəyik. Amma reallıq nəyə göstərdi ki, ən qısa müddətdə Zəngilanın Ağalı kəndi bərpa olundu. Baxın, bugün artıq Qarabağın əksər bölgələrində insanlar məskunlaşıb. Bugün Laçın Avropanın ən inkişaf etmiş şəhərləri ilə müqayisə olunur. Öz abadlığına görə, öz gözəlliyinə görə. Bugün artıq biz Füzulidə insanların məskunlaşdığını görürük. Yaxın aylarda artıq Cəbrayilə insanlar köçürüləcək. Cəbrayilin şəhər mərkəzində artıq işlər yekunlaşmaq üzrədir. Xorollu kəndində işlər görülür, Şükürvəli kəndində addımlar atılır, layihələr həyata keçirilir. Və artıq o qədər sürətli bir formada bu proses gedir ki, biz 2020-ci ildə azad etdik. Amma Cənab Prezidentin həyata keçirdi bu siyasət nəticəsində artıq bir neçə il ərzində böyük işlər görür. Baxın, bugün Füzulidə hava limanı var, bugün Zəngiləndə var. Artıq yaxın vaxtda biz Laçında hava limanının istifadə verildiyini görəcəyik. Biz bu yaxınlarda Yeni Azərbaycan Partiyasının Şuşada böyük bir tədbir keçirdiyini gördük və o tədbirdə biz iştirak etdik. Şuşa özü artıq bir neçə otel, çoxlu sayda binalar, məscidlər, yüzlərlə orada bu işlər görülür və bugün artıq biz deyə bilərik ki, böyük qayıdış prosesi ən sürətli formada həyata keçirilir. Mən düşünmürəm ki, dünya hansısa bölgəsində bu cür barbarcasına dağıdılmış bir ərazilərin sürətli bir bərpası mümkün olsun. Yəni biz bugün nə gördük? 10 min kvadrat kilometr ərazidə hər şey dağıdılıb. Cənab Prezident dəfələrlə qeyd edib, Füzulidə bir dənə bina yox idi ki, orada Azərbaycan ordusu bayraq taxsın. Amma bugün Füzulidə iki bizim qardaş respublikalarının inşa etdiyi uşaq yaradıcılıq mərkəzi var, məktəb var, binalar var, hava limanı var və bu proses sürətli bir formada gedir. Artıq
bütün ərazilərdə bu il ərzində insanlarımızın məskunlaşdırılması nəzərdə tutulur, planlaşdırılır. Artıq Kəlbəcərdə də bu işlər gedir, digər bölgələrimizdə də gedir, Ağdamın özündə çox böyük quruculuq işləri gedir və bugün bu işləri görmək asan deyil. Yəni, buna həm bir qətiyyət lazımdır, prinsipiallıq lazımdır və böyük məbləğdə pul lazımdır. Və burada başqa bir məsələ isə Cənab Prezidentin özünün bu proseslərə nəzarətidir ki, biz davamlı olaraq Cənab Prezidentin bölgəyə səfərlər etdiyini və birbaşa özünün bu prosesdə iştirak etdiyini görürük və o mənada biz qənaətliyik ki, ən qısa vaxtda Azərbaycan bütün bu əraziləri bərpa edəcək və bildiyiniz kimi yaxın vaxtlarda 150 minə yaxın insanın ora geri dönüşünün təmin edilməsi nəzərdə tutulur və bunu Cənab Prezident parlamentdə qeyd etmişdi, and içmə mərasimində. Və əlbəttə ki, bu kiçik bir rəqəm deyil və biz əminik ki, növbəti illərdə də bu proses ən sürətli bir formada həyata keçirilərək bizim insanlarımızın ən böyük arzusu həyata keçəcək. Baxın, biz 2020-ci ildə seçkilərdə iştirak edəndə biz hara gedirdik, bizə verdikləri sualı o idi ki, biz nə vaxt qayıdırıq? Artıq bu seçkilərdə biz çox arxan bir formada və inamla, qətiyyətlə bir daha insanlarımızla görüşürük və insanlarımızda da gördüyümüz odur ki, insanlar da sevinirlər və insanlarda da əhval-ruhiyyə fərqlidir. Çünki onlar artıq qalib xalqın nümayəndələridirlər. Bəli. Və siz az öncə də qeyd etdiniz ki, artıq yerlərdə görüşlərə başlamışsınız və onlar qalib xalqın nümayəndələridir. Qalib xalqın qalib seçiciləri bəs yeni Azərbaycanı necə görmək istəyirlər? Bilirsiniz, əslində biz biraz bundan əvvəl dünyada baş verən proseslərə toxunduq. Yəni, həqiqətən də bugün dünyanın əksər yerlərində münaqişələr, müharibələr baş verir. Və hesab edirəm, bugün əslində regionda və dünyada proseslərə baxanda, bugün həyata keçirilən bu müdrik, uzaq görən siyasət, hansı ki onun əsasını ola öndər qoymuşdu və Cənab Prezident də davam etdirdi, bugün Azərbaycan bir təhlükəsizlik adasına çevrilibdir. Yəni, mən hesab edirəm, müasir dünyanın ən böyük problemi təhlükə ilə bağlıdır. Bugün Azərbaycan təhlükəsiz bir ölkədir, Azərbaycan təhlükəsizlik adasına artıq bənzədilir, bunu biz demirik, xaricdən gələn qonaqlarımız deyir. Və o mənada bugün bizim gördüyümüz odur ki, Azərbaycan seçiciləri də, Azərbaycan insanı da bunu yüksək qiymətləndirir və əlbəttə ki, dövlətimizin də həm əhalinin təhlükəsizliyinin qorunması, həm rifahının yaxşılaşdırılması, həm böyük qayıdışlə bağlı həyata keçirdiyi tədbirlər insanlarımız tərəfindən çox yüksək qiymətləndirir. Yəni, bugün biz sosial sahədə baxanda proseslərə, baxın, son illər sağlamlıqla bağlı, səhiyyə ilə bağlı nə qədər işlər həyata keçirdik. Artıq bugün sığorta imkanlarından insanlar maksimum dərəcədə istifadə edirlər. Bugün əhalinin sosial müdafiəsi üçün dövlət tərəfindən çox mühüm addımlar atır və tədbirlər görülür və əlbəttə ki, bu da öz təsirini əhalidə göstərir və bizim gördüyümüz o insanlarla görüşlərdə də ondan ibarətdir ki, bunu insanlar özləri qiymətləndirirlər və onlar əlbəttə ki, bu elə bir prosesdir ki, insanların hələ də gözləntiləri var. Amma Azərbaycan 30 ildir müstəqildir və 30 ildə onu da qeyd edim ki, mən inanmıram ki, hansısa bir dövlət belə bir sürətli inkişaf yolu keçə bilər. Bugün biz diqqətlə baxanda sürətli bir formada bu proseslər gedir. Ona görə insanlarımızın ən böyük arzusu təhlükəsizlikdir, iqtisadiyyatın güclü olmasıdır, əhalinin rifah halının yüksəldilməsidir, böyük qayıdışdır və əlbəttə ki, bu siyasətdə bugün ölkə rəhbərliyi tərəfindən çox yüksək formada həyata keçirilir. Və əminliklə söyləmək olar ki, bundan sonra da qarşıya qoyulan hədəflərə tez bir zamanda və yüksək səviyyədə nail olacaq. Minnətdarıq Ceyhun müəllim, dəvətimizi qəbul edib studiyamıza gəldiyinizə görə və sizə seçkilərdə uğurlar arzulayıram. Sağ olun. Belə, dəyərli izləyicilərimiz, bizə ayrılan vaxt başa çatdı. Bir daha qeyd edim ki, studiyamızın qonağı 120 saylı Cəbrail Qubadlı seçki dairəsindən Yeni Azərbaycan Partiyasının deputatlığa namizədi Ceyhun Məmmədov idi. Sağ olun, sağlıqla qalın.